Mart ayının 1-i 2018-ci il və 2018-ci il model ilindən olan yeni Toyota Camry Gürcüstanda Rustavi trekində həm təqdim olundu, həm də test olundu jurnalistlərlə. Azərbaycandan da jurnalistlər gəlib. Toyota Qafqaz nümayəndəliyinin təşkilatçılığı ilə bu tədbir həyata keçirilir. Testlər keçiriləcək həm əsas trekdə, həm köməkçi trekdə. Rustavi trekində artıq sonuncu dövrələr yeni Toyota Camry-ni bu trekdə test edir. Özdə tək yox, segmentindəki rəqiblərlə. Yeni Toyota Camry-nin rəqibləri hansılardır? Volkswagen, Passat, Kia, Optima, o cümlədən Mazda 6. Jurnalistlər hər bir dövrədə yerlərini dəyişib avtomobilləri test edirlər. ...2018-ci ilin Toyota Camry-si ilə jurnalistləri bu avtomobilin baş mühəndisi Masato Katsumata tanış edir. Yalnız o avtomobillə yox, ümumiyyətlə Camry-nin digər əvvəlki modellərlə də burada tanış olmaq mümkündür. Bələdə deyirlər ki, bu əcdahadan niyə bizdə yoxdur? Bu trekdə, balaca trekdə avtomobilin akselerasiyası, qəfil tormozlama məsafəsi, slalom, tez sonra reliefli yolda özünün necə aparması yoxlanılır. İki maşını müqayisə edirlər. Əvvəlki Toyota Camry ilə yeni 2018-ci ilin Camry-sinə. Mətbuat konferansına gedirik, yeni Toyota Camry ilə bağlı rəsmilər bütün sualları cavablandıracaq. Yeni Camry'ni biz sizin için yarattık çünkü mükemmelinin hedi yoktur.